İnsanlar əsasən yay aylarında günəş şüalarından qorunmaq üçün eynəklərdən istifadə edir. Günümüzdə ucuz qiymətə təklif edilən keyfiyyətsiz gün eynəkləri mövcuddur. Bəs bu sağlamlığımıza necə təsir edir? Günəşdən qorunmaq üçün eynəkdən istifadə etmək müəyyən göz xəstəliklərindən qoruyur. Lakin eynək seçərkən bəzi məqamlara fikir vermək lazımdır. Bu sözləri Bioloji Təbabət Klinikasının həkim oftalmoloqu Mustafayeva Kəmalə deyib. Günəşdən qorunmaq üçün eynəkdən istifadə etmək mütləqdir. Çünki bu, müəyyən göz xəstəliklərinin, məsələn, katarakta, makulodistrofiya kimi xəstəliklərin inkişaf riskini azaltmış olur. Lakin günəş eynəyi seçərkən müəyyən məqamlara fikir vermək lazımdır. Bunlardan ən birincisi, günəş eynəyi alarkən onun ultrabənövşəyi şüalardan qoruyuculuğuna baxmaq lazımdır. Belə ki, günəş eynəyinin ultrabənövşəyi şüalardan qoruyuculuğu 400-dən yuxarı olmalıdır. Əgər biz keyfiyyətsiz eynək istifadə edərsək, bu zaman gözümüzdə yorğunluq, qaşınma və müxtəlif şikayətlər yarana bilər ki, bunlar da həmin şəxslər üçün diskomfort verə bilər. Həkim gözdə yarana biləcək mənfi fəsadlardan qorunmaq üçün keyfiyyətli eynəklərdən istifadə etməyi məsləhət görüb.